5-10 günlük fırsat düşüb əlvə. Aman könül, ehtiyatla yaşa ha. Pul örməti, əqidəni, məsləki bu dünyada çox vurub daşa ha. Düşürdüyün yükü yaddan çıxadma. Əlaçsızı təki yaddan çıxadma. Duya söyüb yeki yaddan çıxadma. Axıracan verməyəcək qoşa ha. Gözünü örtməsin ikiyüzlü vərdiş. Qaynayanlar arasında qayna biş. Məclisdə yerini el göstərməmiş tələsib tez dırmaşma başa ha. Xeyr şərdən itməmsən itmə ha. Əzəl gündən etməmsən etmə ha. Əyri yola getməmsən getmə ha. Tamah yazı tez döndərər qışa ha. Şücayətəm pütöv də mən talan da. Açılan da, saralan da, solan da, gəmlənəndə qoy bilməsin balanda, şadlananda dost tanışla qoşa ha. Gəmlənəndə qoy bilməsin balanda, şadlananda dost tanışla qoşa ha. Şadlananda dost tanışla qoşa ha.